Nazirlər Kabineti Bakı şəhərinin 2040-cı ilə dək inkişafına dair baş planını təsdiq edib. Xəbər Studiya xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov yeni qərar imzalayıb. Qərar şəhər salma və tikinti məcəlləsinin təsdiq edilməsi, qüvvəyə minməsi və bununla bağlı hüquqi tənzimləmə haqqında 29 iyun 2012-ci il tarifli qanunun tətbiqi barədə ölkə prezidentinin 4 sentyabr 2012-ci il tarifli fərmanına əsasən Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin təklifi nəzərə alınaraq qəbul edilib. Baş planı komitənin sifarişi ilə beynəlxalq tenderin qalibi olan Almaniya şirkəti hazırlayıb. Onun layihəsinin hazırlanmasını yerli layihə təşkilatı qismində Bakı Dövlət Layihə İnstitutu, həmçinin mühəndis kommunikasiya sistemləri, nəqliyyat və iqtisadi aspektlərin işlənməsi məqsədilə Fransa, Böyük Britaniya şirkətləri cəlb edilib. Baş plan paytaxtın bütün inzibati ərazisini əhatə etməklə hesabat dövrü ərzində şəhərin əsas inkişaf prioritetlərini özündə əks etdirir. O cümlədən güclü və davamlı inkişafı təmin edəcək mütəşəkkil çox mərkəzli şəhər, ərazilərdən kompleks istifadə nəticəsində formalaşan dayanıqlı şəhər mühiti, mədəni və tarixi memarlıq irsin qorunması, ərazi zonalaşdırılması, şəhər infrastrukturunun genişləndirilməsi, ekoloji sağlamlaşdırma və ərazilərin abadlaşdırılması tədbirləri, habelə post-sənaye dövrünə keçidi təmin edəcək yeni şəhər iqtisadiyyatı məsələlərini özündə ehtiva edir.